Salam, əziz izləyicilər. Mart bayramlar ayıdır. Azərbaycan teatrının tarixində isə mart ayı xüsusi ilə seçilir. Martın 11-də Azərbaycan teatr və kino sənətinin görkəmli simalarından biri, bənzərsiz gülüş ustası, xalq artisti Bəşir Səfəroğlunun doğum günüdür. 1925-ci ildə Bakıda doğulan Bəşir Səfəroğlu 14 yaşında dram dərnəyinə gedib. Bir pərdəli məsxərələrin tamaşalarında rollar oynayıb. 1941-ci ilin axırlarında müharibəyə yollanan Bəşir 1942-ci ildə müharibədən kontuziya olaraq qayıdıb. Dili tutulub və çox ağır eşdib. Ömrünün bu gərgin çağlarında o yuxuda bərk həyecanlanır və bununla da dili açılır. Həmin vaxtdan Bəşir Səfəroğlunun zəngin aktyorluq tarixçəsi başlayır. Həyatı çətin, məşəqqətli yollardan keçən Bəşir Səfəroğlu ötən əsrinin 60-cı illərində yaranan gəlməli, görməli, gülməli miniatur teatrından biri-birindən maraqlı obrazlar yaradıb. Qeyd edək ki, Əhməd Haradadır və Ulduz filmlərində sərxoş və gülümsərov rolları Görkəmli aktyora ümumxalq məhəbbəti qazandırır. Rejissor Rav Kazmovski görkəmli gülüş ustası Bəşir Səfəroğlu haqqında eyni adlı bədii sənədli televiziya filmi çəkib. 1964-cü ildə Azərbaycanın əməkdar artisti, 1968-ci ildə isə xalq artisti fəxri adlarını alıb. Bəşir Səfəroğlu 1969-cu il martın 23-də 44 yaşında dünyasını dəyişib. Allah rəhmət eləsin.